Mənim doğma Azərbaycan xalqım, mənim həm vətənlərim. Sizi qazanmış olduğunuz böyük zəfərlə təbrik edirəm. Bu zəfər 21-ci yüzyılda eşi bərabərli görünməmiş yüksək zəka və mədəniyyətlə yapılmış bir savaş nəticəsində əldə olunmuşdur. Bu savaş bir çox hər bir okullarda, məktəblərdə hələ incələnəcək və öyrədiləcək. Bu savaşı yürüdən bizim generallarımız, bizim rəşadatlı ordumuz və başında olan ali başkomandanımız, möhtərəm prezidentimiz İlham Əliyev tərəfindən əldə edilmişdir. Bu zəfərin e, bədəli bizim üçün ağırdır. Amma Şəhidli zirvəsinə qalxmış və Qazirik zirvətinə zirvəsinə yüksəltmiş qəhrəmanlarımız tək değillər. Hörmətli prezidentimizin əmri ilə Yaşat fondu yaradılmışdır. Bu Yaşat fondunda mənə də yer verildiyi üçün, mənim ismim də yad edilib, o siyahiyə salındığı üçün özümü çox xoşbaxt və şərəflə isəyirəm. Bu şərəfin qarşısında baş əyirəm çünki bu şərəf Azərbaycan xalqına xidmət etməklə gerçəkləşəcək. Biz bu fondun 11 üzvü şəksiz şübhəsiz inanıram ki, alın ağıyla, ədalətlə bu fondun işini yürüdəcək və şəhid ailələrimizin qazilərimizin həyatlarını, ehtiyaclarını qarşılamaq üçün əlimizdən gələcək nə varsa hamsını edəcəyik. Bu bizim insani borcumuzdur. Bu borcu bütün Azərbaycan xalqı adından edəcəyik. Mən bir daha xalqımı millətimi həm vətənlərimi bu zəfər münasibətilən təbrik edirəm və ürəkdən hər kəsdən sevinirəm. İnanın duyğularımı ifadə etmək mənim üçün çox zordur. Yaşasın Azərbaycan xalqı. Yaşasın bizim ali başkomandan. Yaşasın rəşadətli Azərbaycan ordusu. Yaşasın Azərbaycan Türkiyə dostluğu Qarabağ Azərbaycandır. Qucaqlayıram sizi. Zəfəriniz mübarək olsun.